Yol boyunca bəzi ərazilərdə xəbərdar edici nişanlar olsa da, bəzilərində ümumiyyətlə yoxdur. Piyada xəttinin silinməsi də təhlükəni artırır. 6 saylı tam orta məktəbin müəllim və valideynləri mövcud vəziyyətdən narahatdır. Burada işarələrin olmaması haqqında bir neçə dəfə biz məlumat vermişik. Hətta mən yoldan keçən polis işçisini də çağırmışam, saxlatdırmışam, demişəm burada körpü uşaqlar var. Yolu keçə bilmirlər, müəllimlər məcbur olur, dərsi bıraxır, gəlir uşaqları bir-bir keçirdir. Maşınlar da heç nəyə baxmırlar. Əl eləyirik, saxlasınlar, saxlamırlar da. Körpü uşaqlardır, müəllimlər keçirdirlər. Valideynlərin eləsi var, gələ bilmədiyinə görə. Şagirdlərlə də hətta belə müəllimlərə, böyük adamlara yol vermir maşınlar. Maşınların gözləməyə znaklar olsa, peşəxod üçün zebralar olsa daha yaxşı olar. Digər tərəfdən, sürücülərin də yaşayış ərazilərində sürətə məhəl qoymaması sakinlərin narazılığına səbəb olur. Onların sözlərinə görə dəfələrlə ərazidə qəzalar baş verib. Yerli sürücülər bələddir bura. Bilir ki, burada məktəb var. Ancaq kənardan gələn, Bakıdan, qeyri-reyandan gələnlər burada bilmir ki, zebra var, yoxdur, sürət edilir ki, bu da ki, uşaqların təhlükəsizliyinə görə biraz narazılıq yaradır. Sürət həddi orada 50 ilə qoyublar, çoxdur. 40, heç olmasa 30 qoysunlar. Ağacın dalındadır bu sürət. Görsənmir. Ondan sonra buradan keçirdik. Gündəlik uşaqlarımızı məcbur gəlir, işimizdən, gücümüzdən avara olub keçirdik o tərəfə, bu tərəfə. Möhkəm keçirlər, 800-100 keçirlər. Özümüz keçirməsə, keçmir uşaqlar. Yəni bu uşaq da qorxur. Nə də maşın özü dayanıb yol vermir uşaqlara. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev vaxtaşırı bu cür hərəkətin intensiv olduğu ərazilərdə reydlər keçirildiyini bildirir. O ki, qaldı yol nişanları və ya piyada keçidlərinin olmamasına. Bu məsələdə məktəb rəhbərliyi özü də maraqlı olmalıdır və vaxtında bu məsələ ilə bağlı müraciət etməlidir ki, orada olan bu təhlükənin aradan qaldırması üzrə müəyyən tədbirlər görülsün. Kamran Əliyev yol hərəkəti qaydalarına riayət etməyin vacibliyinə də diqqət çəkir. Hərəkətin intensiv olduğu ərazilərdə uşaqların təhlükəsizliyini təmin etmək üçün valideynlərin də maarifləndirmədə iştirakını önəmli sayır. İlqar Eşəroğlu, Cavanşir Seyvədinoğlu, Şamaxı.